Salam, mən Aysel Balaşova, TAİM-in Təhsildə Araşdırma və İnkişaf Mərkəzinin metodika üzrə təlimçisi, eyni zamanda MİQ və sertifikasiya hazırlığı üzrə koordinatoruyam. Ümumilikdə götürdükdə 7 ildən çox pedaqoji fəaliyyətlə məşğulam. TAİM-lə bərabər, eyni zamanda ümumi təhsil müəssisəsində tarix müəllimi kimi fəaliyyət göstərirəm. Fəaliyyətim boyunca müxtəlif kurslarda tarix üzrə abituriyent dərsləri keçmişəm və eyni zamanda bakalavr səviyyəsi üzrə təhsilimi, tarix ixtisası üzrə, magistr səviyyəsi üzrə təhsilimi isə pedaqogika nəzəriyyəsi üzrə almışam. Hər iki təhsil səviyyəsini fərqlənmə diplomu ilə bitirmişəm. Müxtəlif konfranslarda, seminarlarda iştirak etmişəm. Təhsil İnstitutunun Təhsildə Araşdırma və İnkişaf Mərkəzi ilə birgə əməkdaşlığı çərçivəsində pedaqoji prosesə müasir yanaşmalar, məktəblərdə inklüziya mədəniyyətinin formalaşdırılması kimi təlimlərdə müəllimlərə təlim keçmişəm. Eyni zamanda Mədəniyyət Baş İdarəsinin nəzdində olan musiqi və incəsənət məktəblərinin rəhbər işçilərinin peşəkar inkişafı ilə bağlı direktor və direktor müavinlərinə təlimlər keçmişəm. Fəaliyyətim boyunca Pedaqoji Universitetinin və Bakı Dövlətin Sabah qruplarının tələbələri arasında Şuşa ilinə həsr olunmuş təhsil yarışında münsiflər heyətində iştirak etmişəm. TAİM-in tarix dərs vəsaitinin və test bankının, eləcə də metodika üzrə dərs vəsaiti və test bankının ərsəyə gəlməsində yaxından iştirak etmişəm texniki redaktora. Bilik və bacarıqlarını artırmaq, imtahanda yüksək nəticə əldə etmək istəyirsənsə, sən də peşəkar müəllimlərlə TAİM-də bizimlə hazırlaş.